Salam değerli izleyicilerimiz, hoş gördük sizleri, değerli dostlar, değerli Azerbaycan halkı, değerli Azerbaycan'ı seven insanlar, dövlətçimizi, halkımızı, milletimizi, ölkəmizi seven insanlar ve en azından öz ailesini seven insanlar, öz ailesini sevmek de bir ilə vətən sevmek demek de ama neyse. Dostlar, dünən bizim programımız biter bitmez. Krokus City Hall deyilən Moskvada bir ticaret mərkəzində terror aktı baş verdi. Ağır bir terror aktı baş verdi. Eğer bəziləri ona terror aktı deyir, bəziləri KGB'nin, yəni FSB'nin bilərəkdən gördüyü iş deyir. Müxtəlif siyasi oyunlara yönəldənlər də var. Ukraynaya hücum etmək üçün Rusiyanın planı deyənlər də var. Ondan sonra Azərbaycan kökənli deməli bir şəxsə məxsus olduğu üçün bunun Azərbaycanın prezidentinə təzyiq edilməsi kimi yönələn bir məsələdə olduğunu deyirlər. Müxtəlif variantlar var. Hər halda Emin Ağalarovun atası, Emin Ağalarov birisi kimdə, dəyər dostlar. Emin Ağalarov Emin Ağalarov İlham Əliyevin kızının həyat yoldaşı olub. Həyat yoldaşı olub və bu günləri onların nigahı pozulsa da, amma deməli bu onların biznesində kifayət qədər İlham Əliyevin payının olduğu deyilir. Yəni, böyük payının olduğu deyilir və hətta Ağalarovun onun belə deyək, iş ortağından daha çox, iş kompaniyasından daha çox onun işçisi olduğunu deyirlər, yəni İlham Əliyev işçisi olduğunu deyirlər. Müxtəlif variantlar var. Güya ki, İlham Əliyevin hakimiyyətə gəlməsində də onların rolu olubdur və s. və s. Bu kimi işlər. İndi onlara biz yavaş-yavaş gələcək. Dostlarımız studiyamızdadır, gələcək o məsələlərə. Amma hər halda bu baş verib, hadisə baş verib, terror aksiyası baş verib və bizə çatan məlumatlara gördürən bizim verilişimiz gedən momentdə baş verir, dəyərli dostlar. Amma dostlar dəfələrlə studiyamıza zəng eləsələr də buna hər hansı bir məsələ, bu məsələ ilə bağlı hər hansı bilgi verə bilmədilər. Çünki olmadı, telefon xətti mümkün olmadı, ondan sonra bəzi hadisələr baş verdi. Mümkün olmadı yani məlumat verilsin. Yalnız biz studiyadan canlı yayının ayrılığından sonra məlumat aldık ki, belə bir hadisə baş verir. Hər halda orada Azərbaycana bağlı bəzi məsələlər olduğu üçün bəli, Araz Ağalarovun Emin Ağalarovun atası Araz Ağalarov, bəli. Deməli, olduğu üçün, dəyərli dostlar, Azərbaycanla bağlılığı da var bu məsələ. Yəni, ona görə biz oradakı dostlarımızdan məlumat aldıq dünənləri. Bu bütün verilən rəsmi məsələlərdən başqa digər dostlarımızdan da məlumat aldı ki, nələr baş verir, nədir. Hərə bir tərəfə yozur, versiyalardır, müxtəlif versiyalar var. Amma əsas versiyalardan biri də budur ki, Putin əleyhinə olan qüvvələr var və Putin əleyhinə olan qüvvələr Putini çöktürmək üçün, Putinin o bilirsiniz də, Putin çox tez-tez dünyanı hədəlir ki, mən düyməni basacağım və nüvə silahını dünyanı hədəlir və düyməni basaram, bütün dünya altı üst olar. Rusiyasız dünya nəyə lazımdır deyə sanki belə bir çağırış eləmək istəyir, belə bir bilgi vermək istəyir ki, yəni Rusiya xalqı deyəndə Rusiyalı təkcə Putin özüymüş. Əslində, dünyanın problemi Rusiya qarşı deyil, dəyərli dostlar, dünyanın problemi Putinə qarşıdır. Bugün də Medvedevin çox maraqlı bir fikrinə rast gəldi. Deyir ki, bu məsələdə, yəni terror məsələsində adı hallanan, terroru törədən şəxslər öldürdükləri kimi insanları onların özləri də öldürülməlidir, məhv edilməlidir. Bilirsiniz, bu hüquq deyil yəni. Hüquq odur ki, mən hər zaman xatırladım bunu, dəyərli dostlar. Bir cinayət törənibsə, o cinayətin hər halda qanunvericilikdə onun hansı formada həll olunması məsələsi var. Amma heç bir halda müasir dövrdə deyilmir ki, cinayət törədibsə birisi, o mütləq törətdiyi cinayətin qarşılığında özü də həmin cinayət formasında tutaq ki, hər hansı bir
cezaya layık olmalı. Bir adamı öldürüpse o da öldürülmeli. Bugün Medvedev böyle düşünür. Bugün Putin böyle düşünür. Ama Rus cemiyeti böyle düşünmür bence. Çünkü benim de tanıdığım kifayet kadar Rus cemiyetinde yaşayan Rus insanlar var. Onlar böyle düşünmürler. Onlar şu mesela böyle diye demokratik Rusya'nın demokratik görmek isteyen insanların hiçbiri elə düşünmürler ki mütləq insanlar törətdikləri ölüm hadisələrinə göre öldürülməlidirlər. Belə deyil. Onun için de değerli dostlar, bunu biz müzakirə edəcəyik dostlarımızla. Mən bugün studiyamıza Terman bəyi dəvət eləmişəm. Terman bəyi mən studiyamıza çağıracağım indi bu dəqiqələrdə. Terman bəy gəlsin və onunla birlikdə danışaq. Terman bəy, xoş gördük sizi. Hər vaxtınız xeyir, Temur bəy. Hər vaxtınız xeyir olsun. Terman bəy, nə baş verib Moskvada, nə olubdur? Mən o rəqəmləri gətirəcəm indi gündəmə, amma siz öz fərziyyələriniz, düşüncələriniz deyin ki, sizin variantınız nədir? Moskvada baş verən bu terror aktının səbəbləri nədir? Törədən kimlər ola bilər? Yəni, versiyanız nədir? Bunları mən istəyirəm sizdən alaq. Buyurun, fikirlərinizi deyin. Bilirsiniz, terror özü ən ağır cinayətdir. Terrorun özün mənbəyi odur ki, vır, dağı çövür. Terror çox ağır cinayətdir. İndi biz bu cinayəti araşdırmaqdan ötürü buna oxşarlığını tapaq. Məsələn, Fələstində nə baş verdi? O da terror idi. Harada terror oldu? Konsert salonunda. Kimdən şübhələndi o vaxtı? O vaxtı mənim sizlə də söhbətim oldu. Onda kimdən hansı dövləti? Dedi ki, bunu eləsə FSB eləyə bir də İran sepahı. Onların təşkilatçılığı ilə. Ola bilər orada Fələstin iştirak eləsin, icraçı olsun. İştirakçı olsun. Amma təşkilatçı başqadır. Onda kimdən şübhələndi? Demək, həmən Rusiyanın FSB-sindən. Kimdən şübhələndi? İran sepahından. İndi eyni terrordur. Zalda. Onun ağır nəticələrini gördük. Çox ağır nəticələr. Orada kimlər zülm çəkdi? Fələstinlilər. İsrail özü də orada düz İsrailə qarşı terror idi. Amma İsrail də terrorda iştirak elədi orada. Zülm çəkən kim oldu? Ərəb. Müsəlman. Burada indi, Moskvada deyəm. Terror harda oldu, Temur bəy? Terror konsert zalında. Orada çıxmı, konsert zalında. Bəli. Oxşarlıq. Adətən belə terrorlar Terman bəy, kino deməli klublarda olur, kino teatrlarda olur, konsert zallarında və s. Yəni insanların daha çox olduğu yerlərdə. Bəli. O çeçənlər bir də terror aktı törətmək istəyirdilər. Hansı idi? O Moskvada konsert zalında yadınızdadır. Moskvada konsert zalı yadımdan çıxıb çünki çoxdan 90-cı illər qulasın. Həmən şeydir. Kim təşkil eləmişdi onu da? Onu da KGB. O vaxt KGB. Bunu da nəyə görə? İndi bilirsiniz nəyə görə? Bu seçkilərdən sonra mən çox şey gözləyirəm. 17 mart seçkilərindən sonra. Mən bunu gözləyirdim. Mən sizə açıq deyim. Gözləyirdim ki, çünki Putin ipə sapa yatan adam deyil. İndi Biden necə bu terrora qarşı çıxış elədi? Dedi, Rusiya xalqını və terrorda qarşı acınacaqlı vəziyyətdə olanlara baş sağlı verdi. Putinə yox ha! Putinə qarşı bir dənə İlham Əliyev. Dedi, baş sağlı verirəm sənə. Başa düşsən, burada onun üçün də terroru təşkil edir. Terror heç vaxtı. Arada dünən verilişlərin birinə baxıram Moskvadan. Deyir, IŞİD-dən də şübhələnir. IŞİD-in... Sonra bir şey də yaydılar, Terman. Dedilər ki, IŞİD bunu özlərinə götürür. Elə nə olsa, harada bir mənim qurqamın olsa IŞİD-i özlərinə götürür. IŞİD-in yaradısı kimdir? Qulası, rəhbəri, Bağdadi. Bağdadi kimdir? Bağdadi müsəlmana aidiyyət yoxdur. Yahudi milləti dinləndi. Muavini kim idi? Sinəsində xat kəsdirən erməni. Heç müsəlmana aidiyyət yoxdur. Terrorçu kəşfiyyat yaratmışdı, xarici dövlətlər yaratmışdı ki, belə bir hadisə olsun.
Hiçbir terör, Müslümanlar terörçü olmaz. Müslümanlar terörü təşkil edən olmaz. Terörde iştirak edən ola bilər olsun. Əsas təşkilatçıdır. Cinayeti, cinayeti. Təşkil, bu terör özü cinayetdir. Öz ağır cinayetdir. Terörü təşkil edən cinayet. Təşkilatçı məsulatçı. Məsələn, Kerman bəy, nə məqsədlə törədilə bilər? Məsələn, bu terör haqqı nə məqsədlə ola bilər? Məsələn, o, əslində o tacik əsirli adamı tutublar, ondan sorğu edirlər orada. Dörd nəfər tutublar. Orada o deyir ki, gör, çox maraqlı məsələ. Deyir ki, mən naməlum adamlar bizə dedilər 1 milyon pul verəcək, onu Yasin verdilər, hesabımıza göndərdilər, hesab harda kart itibdi, mən neyin itibdi, nə olubdu. Dindirirlər yani. Yani bunun təşkilatçısı bir nəfər var. Demək təşkilatçısı bir nəfər yox, təşkilatçısı kimsə var. Bunlar icra edənlərdir. Hər halda təşkilatçı gəlib özü onu eləməyəcək ki. Nədir, məqsəd nədir buna? Teymur bəy, təşkilatçı bir nəfər, bu cinayəti, terroru təşkilatı bir nəfər ola bilməz. Bir mənbə deyək, bir mənbədən gəlir. Mənbə ola bilər, dövlət ola bilər, idarə ola bilər. Məsələn, FSB, tutaq KGB filan. Dövlət, amma terroru dövlət səviyyəsində, bu terrorlar hamısı dövlət səviyyəsində təşkil olmuş terrordur. Yəni, deyirsiniz, bunu Putin öz törədir. Bu, nəyə görə bu terror? Hələ siz axırı gəlib çıxacaq mən dediyimə. Terror, gəlib çıxacaq mazı. Nəyə görə? Ukraynada Rusiya ilə vəziyyət çox ağırdır. Yayındırmaq üçün. Birinci yayındırmaq baş tutmadı. İstədi orada yaxın şərqdə yayındırsın İsrail ilə. Baş tutmadı o. İndi mənbə hardadır? İndi mənbə budur. Putinin də məsləhətçiləri var. Putin'də məsləhətçiləri başqa qruplardır. O məsləhətçilərdir, o da qulasır həmin adam. Çünki özü də həmin millətə mənsubdur. Də adını çəkmirəm, çünki milləti pisləmək olmaz. Onun üçün çəkmirəm adın. Hə. Deməli, bilsən, bunlar terroru yaradanlar da onlardır. Terrora baxıyalım, 7-ci əsrdə. Harada yaranıb? Kilsədə. Kimlər yaradıb? Kilsə çıxardı. Xristiyanlığa aid deyil. Vəssalam, dedim mən bunu. Bunu bütün tarixi bilənlər bilirlər. Terror ağır cinayətdir. Çox ağırdır. Bunu tək başına. İndi deyib tacik dedin. Ulaz, mən indi tacik. Onu göstərmək istəyirəm. Ulaz, indi mən misal gətirəcəm tacikdən. Bir də xahiş edirəm. Onu mən göstərəm. Bir də. Bir də səs verim. Дата рождения 991. Да? Вспоминай. Полный дат самоучный. Вспоминай. Вас готовится к подключению на работу. Дай, пожалуйста, хочу максимально, чтобы это хороший живой. Конечно, я его по голове. Вы его подняли, его там фотографии сделали прилично. Ну, нормально, получше сделать. Да, да, ну, чтобы как человек увидел, не это. Dostlar, bu vəhşiliyi də insana qarşı törətmirlər. Bilsin, nəfərdir. Bu, ola bilər, başı xarabdır, xəstədir, nədir, cinayət törədir. Amma sən axı normal insansan, normal insan digərinə qarşı bu vəhşiliyi törətməz. O da bu vəhşiliyi. Mən digər icazə verir, mən bunu oğlu ki, bir də göstərəm. Buyurun, burada deyir ki, mən rus dildə olduğu üçün icazə verirəm, onu mən öz sözlərimizlə, bax bir dənə başqa, elə o eyni yerdə başqa. Deyir, niyə getir? Bizi deyir, öldürməyə getmişdim, öldürməyə getmişdim. Yarım milyon rublə bu cinayət törətmişəm deyir. İnanılır deyir, məsələn, yarım milyon rublə kimsə belə bir cinayət törətsin. Demur bəy. Deyir ki, yarım milyon, deyir ki, harada alacaqdın o pulu, harada əldə edəcəkdin, deyir ki, kartıma köçdəcədilər. Diqqət eləyəsən. Kartı,
Deyir paltarımızı və hər şeyi itirdi orada. Yəni o hadisə olan yerdə itirdi və qaçıb. Bunlar güya ki özə belə təqdim edirlər ki, güya bunlar Ukrayna sərhədinə gedəndə Ukrayna sərhədinə tutublar belə bir şey. Teymur bəy. Bir dəqiqə qoy bir dəqiqə Süleyman bəy icazə versin. Telegram kanalında deyir, yazdılar, adları yox, familiyaları yox, ata adı yox və yazdılar bizə dedilər ki, belə bir traktör etmə lazım və biz də gəldik törətməyə. Sən onları axtarın, tapdın deyir, yoxsa sən tapdın deyir, onlar mənə yazdılar belə. Biz nə yazdırmışam da, o tam, o ki. O ki. Просто так не предлагают никому убивать людей. Нет, я телеграмме... Учился. Кто задержал? Кто? Deyir ki, Telegram'da mən dərs oxuyurdum. Uçilsa oxuyurlarmış güya ki, belə bir məsələ. Oradan bunları tapıblar, bax belə güya məsələ. Bu oyuncaq məsələ. Urok sulusu, yəni Quran dərsləri oxuyurduq deyir. Orada deyir, Quran dərsləri oxuyurduq, oradan mı? Yəni belə bir belə oyuncaq məsələlər dəyər dostlar. Amma hər halda terror dövlət səviyyəsində olur, terrora bənzəyir. Bunlar törətsələr də, bunlar yəni Teymur bəy, bunlar törədənlərə də oxşamırlar. Qulaq. Yadında bir deməli bir iki ay bundan qabaq bir dənə bu müharibədə tacik ailəsi oradan şikayət elədi bütün dünyaya səs yardı ki, mənim oğlum Rusiyada alverə getmişdi, Ukrayna cəbhəsində niyə öldü? O deyir, oğlum oradan zəng elədi, mənə dedi ki, Ukrayna telefonla zəng elədi, dedi ki, məni orada tutdular, saldılar türməyədi, sənin sənəsin zadın yoxdur, Rusiyada neynisən? Müharibəyə getsən, bıraxacaq. Bax, həmən tacik, yazıq taciklərin başına oynaşırlar. O tacik, İndi də bu taciklər, 4 dənə taciklər. Bəlkə taciklərin yox ki, özbəhlərin də, qırmızıların da, qazaqların da. Bilsiniz nəyə də? Bilsiniz niyə? Bunlar yazıq cəmaatdır. Terrorla da əlaqəsi yoxdur. Babını o istintaq, bu proses istintaq prosesidir. O saat bunu məlumat, elə məlumat verə bilməzlər bunu. Onu gələk istintaqın aparasan, döyə-döyə sən məlumat verirsən. Bu istintaq döyül. Bu terroru eləyənlər bunu eləyir. Terroru eləyənlər bunların üstünə qoyur. Deyir, gedərsən 15 ilə 20 ilə yatarsan yalanla. Sən onsuz da bilsiniz nə? Bunlar dəhşətdirlər. Terroru eləyən, mən yenə o fikirdə qalıram. Hüquqşünas kimi də deyirəm. Siyasətçi kimi də açıq deyirəm ki, terroru eləyən dövlət səviyyəsində və böyük idarələr səviyyəsində edilir. Sadə səviyyədə təhdüd terrorlar olur. Bir-iki nəfərin ölümünə ya konsert salonuna girib, cəmaatı güllələməklə elə terrorlar təşkil olunmuş terrorlardır. Təşkil olmuş da dövlət səviyyəsində təşkil olunur. Ukraynada nə var? Rusiyanın adı çıxsın ki, Rusiya qarşı da terror edilir. Bax, mən bir dənə şeyə diqqətə çatdırım. Dəyərli tarif Məmmədli yazır burada ki, ağlar o kroksitdə Orta Asiyalıları qul kimi işlədirdi. Pul vermə vaxt çatanda miqrasiya idarəsi çağırdı, deport elətdirdi. Haram pula tikilib o haram. Mən tamamilə razıyam, qardaş. Tamamilə tarif bədəndən razıyam. Ümumiyyətlə, bizim o, necə deyərlər, İş adamlarımızın böyük əksəriyyəti ki, bu mafiya xidmət edir, onların heç biri halal pulla, halal yolla pul qazanmıyorlar, dəyərli dostlar. Bəli, onları da işlədirlər. Hətta mənə çatan məlumata görə Araz Ağalarovun idarəsini işləyənlərin, o yüksək vəzir işləyənlərin böyük əksəriyyətdə ermənilərdir. Araz Ağalarov özü Bakıda yaşayıb, Bakıda böyüyüb. Bakıdan sonra gedib Moskvaya. Suraxanı rayonda. Yox, Suraxanı rayonda böyümüb, bəyə. Mən sizə deyim, tam olaraq şəhərin mərkəzində vağzalın yanında, o mənim tanıdıqlarım da var. Suraxanı rayonunda ola bilər, nəmin atası oradan gəlmişsə də olar, amma tam olaraq, bəy, vağzalın üst tərəfində, o vağzaldan yuxarı çıxan küçə var, daha da yadımdan çıxan küçənin, düz o küçədə 3-cü ya 4-cü binada o həyətdə orada yaşayıblar. Yəni, məktəbə doğru deyim, onu tanıyan mənim çox yaxın dostlarım var ki, onunla bir sitdə oxuyublar və onlar da deyirlər ki, bizə bir dəfə də olsun Araz Ağalarov
nə məktəbdə, nə məktəbdən sonra, nə indi orada Rusiyada yaşayır, az vəziyyətdə yaşayır, dəfələrlə müraciət eləmişik, bir qəpik belə bizə yardım eləyib. Demiş ki, məsələn, çoxda Bakıda bir iş yeri aç, biz orada işləyək, biz də işə qəbul edək. Bunların heç biri eləmir. Yəni, bunlar o yolla pul qazananlar və nəhayətdə mənim qulağıma çatan məlumata görə Putin güya ki, seçkilər üçün külli miqdarda pul istəyib Ağalarovdan. Ağalarov da onu verə bilməyib. Ona görə də Putinin vasitəsilə Putin adamları bu məsələni törədib. Bu variant da var. Çünki bir terror olanda, bir məsələ olanda 152 min tərəfə fikirlər gedir. Mən güman gedir. Hər tərəfə güman gedir. Amma əsas bu məsələdə variantlardan biri budur ki, Putin bunu Rusiya FSB-sinin əlilə ona görə törədib ki, Ukraynanın beynə qoysun və Ukraynaya güclü hücumlar başlasın ki, Ukrayna bizə terror edir. Və hə, ola bilər. Əslində ən böyük məsələdən biri budur və dünyanın da bu dəqiqə narahat edən məsələ budur ki, Putin o düymənin basılmasına göstəriş verə bilər. Dostlar, düymənin basılması məsələsi təkcə Putinin asılı məsələ deyil. Putin'dən sonra da, Putin o əmri verəndən sonra da proseslər gedir ki, düymə basılsın yoxsa basılmasın. 7 nəfər. Bəli, 7 nəfər. Düymənin basılması o qədər də asan məsələ deyil. O nüvə başlıqlarını işə salmaq üçün, nüvə silahını işə salmaq üçün düymənin basılması elə belə məsələ deyil. Elə belə məsələ olsaydı Putin çoxdan basardı və çıxıb gedərdi. Tutaq ki, çünki Putin'in o düyməni basıb, o 7 nəfərin sonda ona icra eləməsi və gedib hansı istiqamətdən alması, dünyanın da bugün bütün o böyük ölkələrin hamısının buna qarşı müdafiə sistemləri var. Elə deyil ki, atdı, getdi, oranı məhv elədi. Yox, bu mümkündür. Və Putin həm Rus cəmiyyətini qorxudur, həm də dünyanı qorxubasıdır. Qorxaqlar ondan qorxurlar, qorxmayanlar isə ona qarşı, yəni bunların olmadığına baxıb, gülürlər yəni, belə acə bir şey. Bugün bizim Azərbaycanla bağlı da məsələn deyirlər. Mən əvvəldə xatırlatdım. Güya ki, Azərbaycan iş adamlarının və xüsusilə İlham Əliyevin biznesinin, o İlham Əliyevin biznesi, daha Araz Ağalarovun tam olaraq biznesi deyil. İlham Əliyevin biznesidir və bilirsiniz ki, bizim o Qubadan olan Qudnisanovun biznesi də hamısı İlham Əliyevin bizneslərdir bunların. Çünki İlham Əliyev nə qədər də, yəni onlar nə qədər güclü olsa da İlham Əliyevin onları dizinin altına gətirməsi çətin məsələ. Çünki İlham Əliyevin əlinin altında dövlət, əlinin altında polis, dövlətin qanunları, prokuror sistemləri, məhkəmə sistemi və onları diz çökdürmək çox çətindir. Necə ki, Telman İsmailovu çökdürdülər. İndi bunları çökdürmək elə bir məsələdir. Telman İsmailov kimi insanları ona görə çökdürürlər ki, onlara dərs olsun. Yəni, obrislərə dərs olsun, amma sən də belə çökdürlər. Onun üçün də müxtəlif versiyalar, müxtəlif variantlar var. Hələ indən sonra yenə də müxtəlif versiyalar olacaq. Amma dünənləri bu hadisə olan kimi o dəqiqə deməli, Ukraynaya qarşı raketlər vuran silahlar, raketlərə vuran deməli, uçaqları qaldırdılar. Göyə ki, bəs vuracaq, mən nə edəcəm? Ondan bir gün qabaq da Kiyev vurmuşlar biliriz. Bizə bir izləyicimiz zəng edir. Rövşən bəy Qəmbərdir zəng edən. Dostlar, Rövşən bəy Qəmbər Almaniyada yaşayır bilirsiniz. Baxaq görə Rövşən bəy nədir? Rövşən bəy, videonuzu açın istəyirsiniz. Videonu açın Rövşən bəy. Ya istəmirsə videosuz da deyə bilərsiniz. Buyurun, əziz Rövşən bəy, eşidirik sizi. Buyurun. Yox, görüntü yoxdur, amma eşidirik sizi. Danışın, buyurun. Buyurun, Rövşən bəy. Oldu, hər vaxtınız xeyir olsun mənim Azərbaycanımın Novruz, ovqatlı, optimist, gələcəyə inanan, birlik növbədə gəncləri, bir də gözünün kökü saralmış qocalar, ixtiyarlar, hədsiz dərəcədə çox gözlədik, səbr elədik. Bütün müsəlmanlar kimi səbr elədik ki, insafı olan var da yəqin ki, bu hökumətdə, parlamentdə, nə bilim, seçki sistemində. Amma təəssüf ki, necə deyərlər, mən şəxsən qorxuram ki, mənim ömrüm çatmıyor, amma doktor da deyək ki, yaşamaq lazımdır, ya bəli yaşamaq lazımdır. Allaha deyirik ki, Allah, əgər sən ədalətli Allahsansa, lütfən kömək elə bu ədalətli insanlar, misal üçün, Qubad İmadoğlu'nun qətiyyən təşxanı ola bilməz. Çünki bütün dünyaya ədalət arzulayan bir insandır. Məhbəs nədir? Məhbəs üçün İlham Əliyevin tanıdığı, çox demirəm bir 10 min nəfər adam var. 10 min nəfər, özü adı ilə, siyasi ilə kimi həbsxanada
lən gitmiyorlar. Yani çürütme sözünü istifadə eləmirəm. Ama Qubat Bey çürütmək et insafdan deyil İlham Bey. İlgüzür istəyirəm. İlham Əliyev. Sən Qubat İmadoğlu'nun həbsxanada saxlamağının çox şeyə nail ola bilməzsən. Bu Paşinyanın hal-hazırda Ermənistanda, Almanya'da, dünyada kazandığı hürmeti sen de belki de sen de neftinle, gazla Avrupa'nın siyasi lideri Frau von der Leyen, Zimbiren neydi, Leyen yok Leyen. Leyen ile danışıklarla hem Azerbaycan çok kontrol bir halktı ki biraz güzel coğrafyada her türlü imkanı var, her türlü iş görebilir. Ama bu bunun göz doymalıdır. Çünkü insana ne kadar terbiyat lazımdır. İnsana ne kadar zenginlik lazımdır. Ben uçak olanda zengin adamlar dövlətli adam deyirdiler. Dövlətli adam kimi de geçmiştim uçakta. Evet. Çok maraqlıydım. Ne kadar sözü bu? Dövlətli sözü demek ki onun evinde kaymak da var, bal da var, meyve de var, çatı düşün de var, her şey. Evet, indi biraz videosunu danışıram, onu yönelebilirim. Bilmirəm ki, səsimi kim eşidir, ne kadar eşidir. Yok, səsi eşidirik, Rövşən bəy. Səsimizi hal-hazırda 527 nəfər eşidir. Buyurun. Bundan sonra da işləyəcəklər. Təbii ki, videomuz qalır, canlı yanda olan qalır, sonra da işləyəcəklər. Ne kadar Azərbaycanlı, hikmətlə mənim sözümü dinləyirsə, yəni ki, Azərbaycan sevər kimi dinləyirsə, hər birin qardaşım sayıram, üzr istəyirəm, İsa Qəmbərə xətrinə dəyməsin, hər birin qardaşım qədər qardaş sayıram. Elə ki, ədalətli etdiklər Azərbaycandan başqa. Onların hamısını sirdaş sayıram. Sirdaş yəni ki, qardaşdan bir 10 dəfə çox iş görə bilən adama deyirəm mən, sirdaş. Yəni, sirdaşında nə sirrimiz var? Sirrimiz odur ki, ay Allah, bu qədər zənginliyinə, sən bu İslam dünyasının niyə belə geri qalmasına razı olmuşsan, əgər hər şey sənin əlindədirsə. Mən əslində dindar deyiləm, amma məntiqli, tənqidi söhbət eləyənəm. Güləyim götürə bilmir ki, gürcü Avropaya istədiyi zaman gəlir. Mən o qədər gürcülərə verməyə çalışıram ki, Almanya'da. Almanya mənim ikinci vətənimdir. İndi hələ ermənilər də gələcək, Rövşən bəy. Ermənilər də gəlməz. Yəni, yavaş-yavaş gəlirəm. Deməli, mən 54 ildir ki, Almanya'nın ikinci vətəni olduğunu dərk eləmişəm. Çünki təhsilə gəlmişəm. Mən riyaziyyəti çox yaxşı bildiyimə görə Neftkimiya İnstitutunun rektoru dedi ki, səni mən mütləq mükafatlandıracağım. Niyə mükafatlandıracağım? Çünki qəbul imtihanında riyaziyyətdə mənə 3 qiymət yazmışlar. Sonra da utanmış, bəlkə burada bir çək yoxdur. Dedim, buna kim 3 yazıbdı? İcazın mənə dedi, Rövşən Bey, icazın bunu qiyməti düzəldək, şikayəti getmişdi yatanla. Ki, axı, səhvim yoxdur. Dedim, 4 yazıq mı buna? Dedim, axı, səhv varsa 4 yazın bir dənə, səhv yoxdur axı. Dedim, onda səhvimizi düzəldərik, sən Almanya'ya göndərəcək. Mən Almanya'ya göndərdilər. Almanya'nı çox bəyəndim. Hələ Şərqi Almanya'nı çox bəyəndim. O vaxtları kommunist ölkəsi idi. Amma dürüst xalqı idi, gözəl xalqı idi. Bu günlərdə dünyada bir örnək haqdır. Milyonlarla Ukraynalı çap, 20 milyonlarla. Azərbaycan bir gün o vəziyyətə gəlib çıxa bilər. Azərbaycan üç kontinentin mərkəzidir. Avropanın, Asiyanın və Afrikanın bu üç kontinent okyansız yan-yana duran kontinentlərdir. Bunların mərkəzindədir. Və Azərbaycan həm öz çox xoşbəxtli ola bilər. Həm Türk dünyasının, İslam aləmi xoşbəxtli eləyər. Bütün dünyanın demokratları da... Rövşən bəy, icazə verin, qonaqlarımız da çoxdur. Sizə bircə sual verim, o suala cavab istəyim. Azərbaycanın xoşbəxtliyin qarşısında duran nədir? Bax, onu bir sizdən alaq. Azərbaycan çox xoşbəxt ola bilər. Azərbaycanın gözəl torpağı var, reliefi var, havası var, suyu var, gözəllənmə, hər şey gözəldir. Bəs xoşbəxtliyin qarşısında duran nədir? Onu da sizdən alaq. Buyurun. Aradakı bir dənə söz eşitdirəm, ona kəsəb cavab edəcəm, üzr istəyirəm. Deməli, Azərbaycana mani olan sözə cavab verməkdir. Mani olan nədir? Yox, ben sual elə qoymadım Rövşən bəy. Deyirəm, Azərbaycanın xoşbəxtliyinin qarşısında duran nədir? Hansı məsələdir? Azərbaycanın xoşbəxtliyinin qarşısında duran nədir? Qardaş, Azərbaycan sözündən sonra ikinci sözü biraz deyəcək, görürüm, ne çantaya sözü de olur. Azərbaycanın xoşbəxtliyinin qarşısında duran nədir? Xoşbəxt olmalıdır, bəli, xoşbəxtliyinin qarşısında. Ben bunu belə deyirəm, deyirəm, xoşbəxtliyə yaxında kilo çəkmə, cavada tapmaq. Bəli, buyurun. Azərbaycan xoşbəxtliyinin qarşısında duran, dərrakəsizlikdir məncə. Dərrakəsizlik, dərk eləyə bilmirik.
terk edebilsek çok hoşbakt olarak. İnsan gözlüğüyle hoşbakt olur. İnsan beyniyle hoşbakt olur. Bütün hoşbaktların hamısı beyindedir. Gözle gördüğün güzelliklerin hamısı bir an içinde terk olunmayan maotik bir bir sistem gibi de görkemler. Neyse sağda bir dille danışarak Azerbaycan yakışı kastik seni yakışı yere koymalıdır. Layıklı herkesin layık olduğu yere oturtmalı ki sen otur burada içimi gör. Tanrısızı, misafir senin hal-hazırda tuttuğun ve düzü istedim. Ben birimiz bundan evvelki Temur Bey'in tanıdığım dostum Temur Bey'le mübarekeliğinde sen bu dakika o kadar dergis bir yerde sanki. Yani bu televizyon faaliyetini kadın. Hele her zaman bir de ben mağazadan sözüm de var aklımdan sonra. Çok güzel faaliyet gösterirsen, yumuşak danışan, mehriban danışan, Kürdünen kardeş gibi danışırsan, ne bileyim, Rus'la, ne bileyim, kimle de olursun, hamıyla iş görürsen ki Azerbaycan koşmak da olsun. Senin kimi insanlarımız azdı. Ona göre Azerbaycan koşmak da olabilir. Senin kimi insanlarımız hakimiyette değil. İttihat kimi insanlar hakimiyette değil. Kuvvet kimi insanlar hakimiyette değil. Öz yerlerinden oturabilmeyizler. Getirip oturacak bilmeyiz. Rəqib deyir ki, hamınız tək silah olun, ama özü silahın yığı bende. Neyin ki silah yığı be? Pula da silah gibi bakır. Geri bir adam tutmak istiyordu, deyir ki, pula gelsin dibinden pul çöktür. Dikişinin dibinden pul çöktür. Bu ne behane edilirsin. Ve sen danış kimin kiminden milyardlarla çıkıyor, onu bırakır ki uzatlık ha. Kim de kiminden Zeynallı. Zeynallı'nın adı neydi yanından çıktı? Evet Zeynallı, evet. Evet Zeynallı kimi, neye geçti bir jurnalistinde? Kiminden hiç $1000 çıkmıyor elimiz. İspat da olumun varlar hepsi edilir kirlerine. İnsafsız adamlar hakimiyeti işgal edilir. Teşekkür ederim. Röşen Bey, Röşen Bey, biz sizi çok test et kanalımızda görmek istiyoruz. Mən sizə o kanala birbaşa canlı yayıma qoşulmağa da bu sabahları sizinlə məşq edərik və hər zaman sizi burada görürük. Sizin məsləhətlərinizə çox böyük ehtiyacımız var. Ona görə burada qonaqlarımız da çoxdur. İstəyirəm burada sizinlə bitirək məsələni. Çox-çox təşəkkür edirəm sizə. Çox sağ olun Rövşən bəy. Və sizi gözləyirik hər zaman kanalımızda. Bir arzunu bir dəqiqəyə çalışın. Buyurun deyin. Deməli, biz şəxsən mən üçün çox xoşbəxtim bu dünyada hal-hazırda. Belki de özümü dünyada en hoşbakti hissediyorum ki, kaçın niye hoşbaktım? Azerbaycan'ın derdi etrafında danışabiliriz. Hangi tekniki seyretten yakışı teşkil edemsen, kurmuşsan. Sen deyilirsen, ben dünyada her tarafta gözüm 125 sefer aktarırım. İstizada bir yakınlarda benim bir sözüm siz de okumuşsunuz. Yani ki, geçer geçenlerinde çekiş tutmuşsansa, her şerefe bitmek gibi bakabilirsen. Şimdi ben de elimde bir çekiş tutmuşsam ki abi 125 lisit meclisi. Hem tarafta 125 Almanya'da da, İnşallah. Rusya'da da. İnşallah. Ben bilirim o siz çok büyük arzunuzdur. Bilirim inşallah tapılacak, o da tapılacak, o da olacak. O da olacak. Ve Azerbaycan'ı biz az güne çıkabiliriz. Sen de bu faaliyetini devam edelim. Uğurlar abi. Çok sağ olun, var olun değerli kardeş. Çok sağ olun, var olun. Sağ olun. Bəli, Rövşən Qəmbər uzun illərdə Almanya'da yaşayır, dəyərli dostlar. Xəttimizə bizə ilk dəfədir qoşulurdu, amma məmnuniyyətlə Rövşən bəyin hər dəfə qoşulur fikirlərini bizə deməsində ehtiyacımız var. Dəyərli dostlar, Rövşən bəy təcrübəli insandır. Həm siyasi fəaliyyəti ilə bağlı, həm şəxsi həyatı ilə bağlı kifayət qədər onun məsələlərinə bizim ehtiyacımız var. Növbəti görüşlərimizdə mən çalışacağım, bizə anlayan gələ bilsin. Elman Bey, mən icazə verin, Tərənə xanım burada, Tərənə xanımdan bir məsələni soruşum. Bugünləri Rıza bəyin məhkəməsi idi və Rıza bəyin məhkəməsinə də Tərənə xanım getmişdi. Birdən-birə, deyəsən Tərənə xanım siz bağlamışsın mikrofonu, açınlar o zaman, mən aça bilmirəm. Deməli, Rıza bəyin məhkəməsi olmalıydı bugünləri, Rıza bəyin məhkəməsi birdən-birə bir gecə məlum olub və mən gördüm ki, onun müdafiəsi çox gözəl təşkil edirsiniz, Tərənə xanım gir. Ona görə icazə verin, Tərənə xanım, mən söz verim. Ondan sonra proqramımızı davam etdirək. Buyurun, Tərənə xanım. Teymur bəy, sizi, qonaqlarınızı və izləyicilərinizi salamlayıram. Dünyanın müxtəlif ölkələrinə pərən-pərən düşmüş Azərbaycan soydaşlarımı salamlayıram. Məhkəmə ilə bağlı onu bildirə bilərəm ki, demək, məhkəmə bildiyiniz kimi Novruz bayram ərəfəsidir, bayram tətilidir, dövlət qurumları əslində işləməməlidir. Ancaq gözlənilmədən hakimiyyət Rıza bəy Səfərsoyun
24 mart həbs qəti imkan tədbirinin, yəni həbs müddətinin bitdiyinə görə istintaq işi 19 martdan yekunlaşıbdı vəkilin bildirdiyinə görə məhkəməyə getməlidir. Ancaq hakimiyyət nədəndirsə də vəkilimizin dediyinə görə prokuror vaxtın uzadılmasına belə deyək də nəsə bir əsas görübdü, vaxtı 20 gündə uzatdı. Siz bilirsiniz Teymur bəy, zaten 3 ay müddətində Rıza bəyə həbs qəti imkan tədbiri verilmişdi. Bu 3 ay müddətində müstəntiq Elvin Ağayev işi aparırdı. Vəkilimizin də bildirdiyinə görə heç bir yəni cinayət əməli sübuta yetirilmədi, heç bir iş görülmədi istintaqın gedişatı zamanı. Sonuç belə oldu ki, müstəntiqi Azər Məmmədzadə ilə əvəz elədilər. Bir ayda Rıza bəy Səfərsoyun həbs qəti imkan tədbirini uzatdılar, həbs müddətini. Bu gündə yenə prokurorun verdiyi vəsadətə əsasən 20 gün uzatdılar. Aprel ayının 13-ünə kimi Rıza bəy həbs müddəti uzadıldı. Biz Rıza bəy təbii ki görə bilmirik. Bugün 121 gündür Rıza bəy həbsdədir. Mən şəxsən ailəsi olaraq Rıza bəylə nə görüşə bilmirəm, nə telefon əlaqəsi yarada bilmirəm. Rıza bəyin səhhətində ciddi problemlər var. İkinci qrup hərbi əlildir. Bütün bunlara baxmayaraq, siqaret çəkməyən, hava çatışmazlığından əziyyət çəkən, təngə nəfəs olan, ağır ürək xəstəsi olan bir insanı hal-hazırda 3 saylı şüvə olan istintaq təcridxanasında 121 gündür ki, 5 nəfərlik kamerada 18-20, bəzən də 22 nəfərlə birlikdə saxlayırlar. Mən bunu dəfələrlə demişəm, bugün bir daha da təkrar eləyəcəm. Oradan gətirdiyim Rıza bəyin paltarlarının sunkasını belə açanda siqaret iyinlə adamın başı partlayır. İndi siz təsəvvür eləyiniz ki, allergiyası olan, o cür ağır xəstə olan bir insan o cür şəraitsiz yerdə necə əziyyət çəkir? Bu hakimiyyət hansı əsasla, hansı qanunlarla Rıza bəy Səfərsoyu o cür şəraitsiz yerdə saxlayır? Yəni, nə vəkilimiz bunu aydınlaşdıra bilmir, çünki vəkilimizə imkan vermirlər, o barədə məlumat vermirlər. Heç bir beynəlxalq qanunlara, ölçülərə sığışmayan Rıza bəy Səfərsoya qarşı Azərbaycan hakimiyyəti münasibət sərgiləyir. Bildiyiniz kimi Xocalı soyqırımında cinayət törətmiş erməni terrorçuları, hal-hazırda Azərbaycanda əsirlikdə olan erməni terrorçuları internet vasitəsilə, yəni bizim aldığımız məlumata görə xəbərlərdən, ailəsi ilə görüşə bilir, ailəsi ilə danışa bilir, telefon əlaqəsi yarada bilir. Hətta Ambusman Səbinə Əliyevadır gərək ki, soyadı, Siyavuş Novruzovun xanımı gedib erməni terrorçuları ilə görüşür, onlar üçün hansısa bir şərait yaradılır, hüquqlarını müdafiə eləyir. Ancaq Azərbaycanda siyasi ictimai fəaliyyətinə görə siyasi məhbus olmuş, dünya şöhrətli, Quba Dibad oğluna qarşı laqeydli bicanəlik göstərir. Rıza Səfərsoya qarşı laqeyd bicanəlik göstərir. Hətta siyasi məhbuslar bilirsiniz ki, Teymur bəy, həbs olunan yoldaşların, yəni telefonlarına qadağa qoyulmuşdu, görüşlərinə qadağa qoyulmuşdu, kart hesabları dondurulmuşdu. Bütün bu qoyulmuş qadağalar aradan götürülübdü. Təkcə bildiyimə görə, yəni ola bilər mən səhv deyirəmsə, əgər səhvim varsa bilənlər düzəlsin. Tək bildiyimə görə 300-ə yaxın siyasi məhbusların arasında yeganə şəxs Rıza bəy Səfərsoydu ki, tutulan, həbs edilən bugün birinci gündən bugünə qədər ailəsi ilə görüşə bilmir, ailəsi ilə danışa bilmir, lazımı tibbi yardım ala bilmir. Bu da bir daha göstərir ki, Azərbaycan iqtidarında olanlar Rıza bəy Səfərsoya bir siyasi apanet kimi, rəqib kimi yox, düşmən mövqeyi sərgiləyir. Görünən odur ki, Teymur bəy, sizlər də bilirsiniz, efirlərdən də dəfələrlə səslənilibdir ki, bu hakimiyyətə qarşı mübarizə aparan siyasi ictimai fəallar bu hakimiyyət üçün erməni terrorçularından belə təhlükəlidir. Azərbaycan xalqının qanına əli batmış erməni terrorçularını Azərbaycan hakimiyyəti lazımı səviyyədə, qanun çərçivəsində, beynəlxalq qanunlara uyğun
yani həbsdə saxlayır, onları bağışlayır, onları həbsdən azad edir. Ancaq siyasi fəaliyyətlə məşğul olan, hal-hazır ki, müxalifət deyilən kəsimə qarşı isə çox belə düşməncəsinə mövqe sərgiləyir. Bunu da mən pisləyirəm. Rıza bəy Səfərsoyun evinə silah qoyub şərləyərək həbs eləməklərini də pisləyirəm. Mən bugün Tərənə xanım çox belə vəkilin dediyinə də mən qulaq astım. Vəkil çox sağ olsun. Dostlar, son dəqiqəyə qədər, bax, bu günə qədər də Rıza bəy Səfərsoyun boynuna qoya bilmirlər ki, bu silah sənin evindən çıxır. Çünki silah həqiqətən də Rıza Səfərsoyun evindən çıxmıyor. Siz bilirsiniz ki, Rıza Səfərsoy kifayət edən mərd bir insandı, kişiyənə düz bir insandı. Əgər onun evində silah olsaydı, o açıq-açıq deyərdik, bəli, mənim evimdə silah var və buyurun, bu silah mənim evindən çıxır. Bu günə qədər də onu sübut edə bilmirlər ki, onun evindən silah çıxır. Çünki silah qoyulub ora. Və Rıza bəyə bu mərdliyinə, bu dəyanətinə, bu kişiliyinə görə Azərbaycan xalqı minnətdar olmalıdır. Azərbaycan xalqının belə dəyanətli, ləyaqətli və necə deyirlər, şərəfli övladları var ki, hər kəsin boynuna hər nəyə qoya bilsələr də, bax, bu cür oğlanlar, bu cür insanların boynuna bunu qoya bilmirlər. Doğrudur, Tərənə xanım. İnşallah 20 gün artırdılar, eləmi vaxtını, müddətini? Bəli, 20 günü həbs müddətini uzatdılar, indi aprelin 13-ünə qədər. Vəkilin dediyinə görə artıq iş məhkəməyə getməlidir. Ancaq belə deyək də, həbs müddəti uzadılsa da, Teymur bəy, yenə telefon qadağasıdır, görüşlərdir, bunlar hamısı yenə də öz qüvvəsində qalır. Tərənə xanım, bu ona işarədir, birbaşa ona işarədir ki, bu heç bir silahdan söhbət yerə bilməz, heç bir hər hansı bir Rıza bəyin cinayətindən söhbət gələ bilməz. Bu, iqtidarın sifarişidir və sifarişin həbs olunur Rıza bəy. Başqa bir şeydir. Rıza bəy niyə görə həbs olunur, dəyəri dostlar, dəyəri izləyicilərimiz? Rıza bəy yalnız buradan, efirimizdən xalqının sözünün dediyinə görə həbs olunur. Başqa bir şeyə görə deyil, siyasi fəaliyyətinə görə həbs olunurdu. Mən bunu başqa cür bilmirəm, bizim izləyicilərimiz də başqa cür bilmirəm. Hər kəsin bildiyi də budur ki, Rıza bəyin həbsi onun siyasi fəaliyyətindən bağlıdır. Siyasi fəaliyyətdən bağlı olan insanlara da hakimiyyət dözümsüzlük göstərir və ailəsində görüşməyə icazə verir. İnşallah, tezliklə xalqımız onun qapısına çıxar Tərənə xanım. Sağ ol olsun. İnşallah. Gözləməz lazımdır, gözləyəcəyik, başqa çıxaramız yoxdur. Çox sağ olun Tərənə xanım. Sizə təşəkkür edirəm mən. Başqa deyəcəyiniz yoxsa? Təşəkkür edirəm Teymur bəy efirdə vaxt ayırdığınız üçün. Mən bugün məhkəmə binasının qarşısında da öz çıxışımda vurğuladım ki, qanun şahdır. Heç bir şah tarixlər boyu qanun olmayıbdır. Zaman gələcək, şah da qanun qarşısında cavab verəcəkdir. Mən buradan bir daha Azərbaycan iqtidarına səslənirəm. Mən şəxsən Tərənə Səfərsoy olaraq Allahdan başqa ağlım kəsən heç bir qüvvədən qorxmamışam, çəkinməmişəm. Bəzi dırnaq arası indiki hakimiyyətdə olanlar, qəhrəmanlıq taslayanlar, kimlərinsə kölgəsində gizlənəndə mən kişi meydanına kişi kimi girmişəm, döyüşmüşəm Qarabağda da, özüm də qaziyəm, həyat yoldaşım da qazidir. Bu vətən uğrunda can sağlığımızı qurban etmişik, yarımcan olmuşuq, lazım gələcəksə demokratiya uğrunda da şəhid olacaq. Bu vətən bizimdir, bizim də olacaqdır. Siz qan içənlər, siz qanunsuz əməllərə sahib olanlar, siz vətənpərvər insanları şərləyənlər bir gün geci tezi qanun qarşısında cavab verəcəksiniz. Rıza bəy Səfərsoy demişkən, Azərbaycan iqtidarında olan birinci baş məmurdan başlayaraq axırıncı kiçik məmura qədər qanun qarşısında Azərbaycan xalqına cavab verəcəksiniz və cəzanızı alacaqsınız. Deyəcəklərim bu qədər. Təşəkkür edirəm. Boydaşlarımı da mübarizəyə səsləyirəm. Mənim əziz dostlarım, geci tezi onsuz da ölüm hamımız üçün var. Rıza bəy Səfərsoy demişkən, gəlin kişi kimi yaşayaq, kişi kimi də ölək. Zalimin zülmünə baş əyməyək. Sağ olun Teymur bəy. Sağ olun, sağ olun. Dostlar, bu arada mən də fürsətdən istifadə edib, bugün məhkəmənin qarşısına gələ bilən bütün bacı qardaşlarımıza təşəkkür edirəm. Qısa bir zamanda, 2-3 saat ərzində xəbər tutuldu və çatdırıldı insanlarımıza. Hər kəs əlində daşan yağını da kənara qoyub, bir gün qatıldılar, məhkəmənin qarşısında onlar və Rıza bəyə dəstək verdi. Mən onlara şəxsən təşəkkür edirəm. Onlar Azərbaycanın ən fədakar insanlardan. Var olsunlar, sağ olsunlar. Tərənə xanım, siz də sağ olun, var olun. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Dostlar, bu arada bizim bir izləyicimiz də var. Onu mən indi efirə qoşacağam.
Mən sizdən çox xahiş edirəm dostlar. Müqavimət TV-yə gedin. Bax burada olan dostlarımıza xahiş edirəm. Əgər kimsə abunə olmuyorsa, bax Müqavimət TV-yə gedin abuneliklə. Cəmisi 11 nəfərin 4000 olmamız üçün, 4000 nəfər olmamız üçün, 4000 abunəsi olmamız üçün 11 nəfərə ehtiyacımız var dəyərli dostlar. Çox xahiş edirəm. Bax 486 nəfərdən kimsə abunə olmuyorsa Müqavimət TV-yə bu link vasitəsilə görürsün. Bax gedin YouTube kanalına Müqavimət TV axtarın və orada bu kanala abunə olun. Mən də buradan baxacağım dəyərli dostlar. Görüm bizim millətimiz nə qədər bir-birimizə sadiqib, bir-birimizə qulaq asırıb, bir-birimizi dinləyirik və bir-birimizə lazımıq. Deməli, bax 3989 mən burada göstərirəm sizə dostlar. Bunu bir an içərisində bunu 4 verəməliyik dostlar. Xahiş edirəm, qulaqlarına vurmayın və gedin Müqavimət TV-yə 4000 olmaq üçün abunə olun və Abomedia kanalına abunə olmağı da yaddan çıxartmayın dəyərli dostlar. Bu anda paylaşın və bəyənin dostlarım. Deməli 488 nəfər hazırda var və bəyənin paylaşın. İndi dəyərli bir qardaşımız telefon xəttində olan söz verək, sonra davam edək dostlar. Buyurun dəyərli qardaşım, işləyir sizi. Salam, biraz hündürdən bəy, biraz hündürdən xahiş edin. Buyurun. Salam əziz dostlar, dəyərli izləyicilər, Teymur bəy, hər birinizi salamlayıram. Öncəliklə bir məsələni qeyd edeyim ki, Röşən bəy çox gözəl çıxış elədi. Sadəcə burada vurğulamaq istəyirəm ki, hakimiyyətin, məmurların ac olması məsələsi deyil. Məsələ ondadır ki, bunlar acdırdan çox o uşaq vaxtı cizgi filmi vardı, yəqin siz də istəmişsiniz onu. O ahu, şah bir ahu tutur, deyir ki, bəs mənə ayaqlarımı döyərək mənə qızıl baxş elə, az göz şah olur. O da deyir ki, problem yoxdur, mən sənə o qızılları baxş edirəm, amma sən desən ki, bəsdir, o qızıllar nəcisə dönəcək, yüz üstəm dönəcək. Hı. Və şah deyir, problem yoxdur, mən o qədər az gözəm ki, sən mənə yetəri qədər qızıl verəməsə, başlayır ahu ayaqlarını yerə çırpalar qızıl baxş eləməyə. Şahın o qədər boğaza çaxış deyəcən, dolur ki, axırda deyir, bəsdir, bəsdir, bəsdir deyən kimi hamısı nəcisə dönür. Məsələ budur ki, bunlarda aclıq məsələsi deyil, bunların gözü aclıq söhbəti deyil. Rövşən bəyin fikrinə görə deyirəm, çox gözəl çıxış elədi, əslində dəstəkləyirəm. Məsələ budur ki, bunlar xalqın qanını içirlər, bunlar xalqda qanı qəpik olmasın, xalq möhtəd olsun kimi məsələnin problemidir. İndi əsas məsələyə dönmək istəyirəm, Tehratla bağlı. Buyur, bəy, buyur, buyur. Qruplarda fikirlərim bildirdilər. Belə deyək də, bu Tehratlar hələ biz doğulduqdan öncə də, bizdən öncələrdə də bu Tehratlar həmişə olub, var olacaq da. Bunları biz bəzən millətlərə bölürük ki, Ruslar bunu belə elədi, ermənilər bunu belə elədi, nə bilim, ərəblər elədi, farslar elədi, yox, bu belə deyil. Şəxsləri millətlərə, millətlər məsələsi deyil, bu şəxs məsələsidir ki, kimsə, məsələn, sabah Amerikadan gəlib kimsə Azərbaycanda terrak deyilsə, Allah eləməsin, bizim əzizlərimiz, körpələrimiz, ünlü insanları məhv edəcəksə, biz o ölkəni, dövlətini günahlandırmalıyıq əslində. Məsələ budur ki, nə erməni, nə rus, nə obursu, nə obursu bu məsələdə günahkardır. Burada günahkar ta o zamandan SMG deyilən bir, MDB deyilən bir məkan var idi ki, bunun başında yanan Kreml var idi. Sifarişi verən onlar idi. Hansı bir 15 respublikadan bir dövlət katibi, belə deyilə katibi idi o vaxtı. Dövlət katibi öz başına hansısa bir qərar verə bilərdi, ya terror təşkil edə bilərdi. Bu, fərdin bir sifarişi idi, fərdin bir sifarişi yerinə yetirmək məsələsi idi. Burada nə erməni günahkardı, burada sabah mən dostlara başa salaram ki, vallahi billahi, bax deyirsiniz bu günləri düşmən də olsa, məsələn, məntiqlə danışaq da, onların da evlatları halak olur bu müharibədə. Bizlər də, indi bəziləri məni qınayacaq ki, erməni düşməndir, qardı getdi. Düşmən erməni deyil, bu sifarişi verəndir. O bir-birinə bu xalqları qırdırandır. Bunu da Kreml eləyir. Bir dəfəlik bilməliyik ki, bunun Rus məsələsi də deyil.
deyirik ki, Ukrayna, Rusya üzerinde galibiyet alsın. Bu Rus meselesi de değil. Bu Ruslar da kırılır, Ukraynalar da kırılır, Azerbaycanlı da kırılır, Ermeni de kırılır, diğer ele orada, orada bey, ölenler arasında iki nefer Azerbaycanlı da var. Allah onlara da rahmet eylesin. Allah bütün ordularından hamza rahmet eylesin. Biz mesele bundadır ki, bunu teşkil edilen devletin başında diyanan birbaşa devlet başçısıdır. Bu siparişi de diğer devlet başçılarını gönderen de gene o Kremlin'den olan Putin'dir. Putin demese onun etrafında olan memurlar bile o siparişi emrini verebilmez. Bu bir manalıdır ki köhne MDB ülkelerinde bugün başçılık edilen prezident diye de adlarını. Prezidentler başına hiçbir hareket Paşinyan böyle Avrupa'nı kabul edilen Paşinyan öz başına her hansı bir adım atabilmez. Hemen Azerbaycan'la onu tehlike edir. Onlar da Azerbaycan da neyse düzgün eləmeyəndə həm Azerbaycan deyəndə dövlətçilikdən dövlətin başında diyananla gedir. Onu da ermənilərlə təhrik edir. Silahla snabjet eləməklə təhrik edir. Yəni millət məsələsi deyil, bu terrorlardır. Təşkil edən hələ başında diyananlardır. Hakimiyyətin başında sabah ermənilərlə də barışacaq, dost olacaq. Bu məsələ nədən irəli gəldi? O qrupda qardaş dedi ki, mənə sifariş gəldi rus dilli bir adamla. Getdim o adama evinə sifarişin işini həll eləməyə. Gördüm ki, bu milliyyət ermənidir əslində. Amma Azərbaycanca qırıq-qırıq danışır, tam bilmir, rusca danışır, o da qırıq-qırıqdır. Yəni başa düşdüm ki, bu ermənidir. Yəni, nə desə bilmirəm, nə təsə aid elədi. Məsələ, siz elə bilirsiniz, Ermənistanda Azərbaycanlı yaşamır. Azərbaycanlılar deyən Ermənistana gəlir, orada keyf çəkib gəlmir. İndi Azərbaycanlı adı var. Əsas odur ki, gedir. Sən, mən gedə bilmirik, amma gedə bilənlər var. Bugün də Ermənistanda, ermənilərdən Azərbaycanda gəlib maşınla video çəkib YouTube-da paylaşanlar var. Bu var olub olacaq. Millət məsələsi deyil dostlar. Aydın bir dəfəlik deyin ki, sabah biz barışacaq, dünya barış içində olacaq, demokratik yaşayış təmin olunacaq və biz bir-birimizə yenə də dost gözüylə baxacaq. Çünki o Andranik Bey'im öz başına hər hansı bir soyqırım eləmişdi, ya hər hansı bir terror aktı eləyənlər bunu öz başına eləmişdi. Kimdi axı o? Kimdi Elham Əliyev? Kimdi o Paşinyan, digəri və ilahı? Məsələ budur, dostlar. Bəli, təşəkkürlər bəy. Doğrudur, doğrudur. Təşəkkür edirəm. Var olun, çox sağ olun. Təşəkkür edirəm, sağ olun. Bəli, çox sağ olsun dəyərli qardaşım, çox gözəldir. Dostlar, mən indi müraciət edirəm sizə ki, Müqavimət TV-yə abunə olun. Müqavimət TV-yə abunə olmaq üçün deməli 3989 nəfər idi, 94 oldu. 6 nəfərə daha ehtiyac var ki, 4000 olar. Xahiş edirəm, 6 nəfər də kim abunə olmuşsa abunə olsunlar. Bu arada Rasim bəy, çox xoş gəldin deyə salamlayaq. Rasim bəy, siz Moskvanın yanında olmasanız da Rusiyada yaşayan bir qardaşmışsınız və bu hadisələr Rusiyanın içərisində siz bizdən daha gözəl bilirsiniz. Orada mətbuat nə deyir, ümumiyyətlə televiziyalar nə deyir, nə cürdür vəziyyət, bu məsələ baxış nə cürdür, sizdən də alaq bunu. Və Tamila xanım deyir ki, deməli, ordu ölənlərin sayını gizlədirlər. Bizə satan məlumata görə 99 nəfər son, amma yaralı yatanlar da var. Amma şübhələr var ki, orada əgər o zalda 6200 nəfər var etsə, o qədər tutursa və ümumiyyətlə çöldə də içəri girən kimi güllənməyə başlamışlar. Demək, ölənlərin sayı daha çoxdur. Çünki 5 nəfər əllərində avtomat silahları o işi görsünlər, az adamın olması, adamın ağına gəlmir. O görə siz nə deyirsiniz? Buyurun, dəyərli Rasim bəy. Salam dostlar, hər birinizə salamlayıram. Hoş gördük. Şübhətdən istifadə edib Noruz bayramı münasibətilə bütün dostları, yaxınlarımızı təbrik edirəm. Onlara can sağlığı bu yeni Noruz bayramı münasibətilə xalqımızı, insanlarımızı təbrik edirəm, onlara uğurlar arzulayıram. Əlbəttə bu Crocs City deyilən bir deməli Ağalarovun sevimli bir tikilisi olub bu bina. Orada dünən gecə deməli, axşam tərəfi bu hadisə baş verib, teröristlər. Deyilənlərə görə bunlar
Tacikistan vətəndaşları olublar. Onlara da güya ki Türkiyədən kimsə Telegram xətti ilə bunlara müraciət olunub, pul təklif olunub, 500,000 rubl. Həmin məbləğə əsasən də bunlar məsələn nədir? Bir deyilənlərə görə 11 nəfər tutulub, 11 nəfər tutulub. Bunların hamısı Tacikistan vətəndaşı olduğu dəqiq təsdiq olunmur hələ ki. Fərqli fikirlər söylənir ümumiyyətcə bu terakt barədə. Bunlar deməli bu hadisədən əvvəl görüşüblər, silahlanıblar və gəliblər həmin bu Rox City deməli binasına. Orada həmin o hansı ki konsert zalında hələ gəlməmişdən insanlar ora ki gecikənlər olub, onları öldürüblər. Axıran deməli oranın axranasını öldürüblər. Keçiblər zala, zalda da o salonda da başlayıblar insanları sağa sola hər tərəfi, yəni ki güllə atıblar insanları bu cür yəni ki bespridel deyək də belə bir davranışla insanları orada öldürüblər. Sayca hardasa 112 adamın ölümünü deyirlər. Fərqli yəni fikirlər söylənir. Bu hələ tam dəqiq deyil. Qaldı 148 adamın xəstəxanaya yerləşdirildiyi, bu da tam dəqiq deyil. Görünür ki, biraz da artıq olacaq. Bir proqramda deyilir 162-dir, digərində 148 deyilir. Yəni bax belə fərqli fikirlər söylənir bu yaralıların mənimcə daha çoxdur. Hazırda həmin terroristlər deməli Bryansk vilayətinin Soplu qəsəbəsi deyirlər, o ətrafda saxlanılıb tutulublar. Onlardan artıq biri öz günahını boynuna götürüb. Yəni bax çox heyflər olsun ki, yəni bu cür terror baş verib 21-ci əsrdə. Yəni bu da hər halda bu rejimin apardığı siyasətlər uyğun olaraq bax, bu cür davranışlar baş verir. Yəni bundan əvvəl də Putinin siyasətindən irəli gələn yəni Çeçenistanda olan hadisələr bizim yadımızda da 22 il bundan əvvəl nə cür hadisələr baş vermişdi, istərsə Moskva ətrafında, istər Ryazanda, Bislanda, yəni ki, bax, bunlar bu günləri də davam edir. Yəni, günahsız insanlar heç nədən həyatını məhv edir. Demir bəy, səsiniz gəlmir. Bağışla. Əslində, bax, Cavar Yusuf çox maraqlı bir şey yazır. Deyir ki, Facebook törədə orada silahlılar hamısı canlı cüstəl adamlar, ancaq tutulanların hamısı zəif, çərib tutulanlar. Bunu düz deyir. Həqiqətən mən də elə gördüm. Çünki orada videolar paylaşılıb ki, özdə sarı belə Rusa oxşarmı deyək. Yəni, ən azından Asiya xalqlarına oxşayan bir millətə bənzəmirlər. Nəsə inandırıcı görünmür Rasim bəy bu məsələlər ki, bunu bu çəlimsiz taciklər törədir. Çünki baxıb görünür da belə canlı cüstləri də. Bu qardaşımız düz deyir, Cabbar Yusifov. Bu siz nə düşünürsünüz? Yəni rəsmi məlumatı mı, rəsmi mənbələri mi deyirsiniz, yoxsa ümumiyyətlə? Yox. Ümumiyyətcə dəfələrdən belə hadisələr olub, kimisə boyun atıblar. Yəni mən yadımdadır. Bir 6 il bundan qabaq metronu Peterburqda, Sankt Peterburqda metronu partlatdılar. Əvvəl birini boyuna atdılar ki, ya, o nədir, bu terror aktını eləyib. Adam özü getdi, polisə müraciət elədi ki, həmin deməli axtarışa verdiyiniz insan mənəm. Onda şəkillərini hər yerə vurub yapışdırmışdılar. Getdi, özü dedi ki, bəs mənəm o adam. Nəticədə o adamın yəni olmadığı aydın oldu ki, bu adam bu terror haqqını keçirməyib, etməyib. Yəni o fotolarda o adam yeti təslim oldu və məlum oldu ki, heç o döyülmüş. Orada fotolar yayılır. Bəli, bəli. Yəni o adam deməli əslində Rus olub, Rusdur, ancaq saqqallı olduğu üçün müsəlmanlığı qəbul etmişdi adam. Onu göstərmişdilər bir terrorist kimi. Sonradan nə oldu? O ölmüş biri var idi, o da ki, səhv eləmirəmsə,
ya kırgız idi, ya kim idi o, kırgız idi səbələmirəmsə, elə onun boyuna atdılar ki, güya bu terrorist imiş. Cavan bir uşaq, bilmirəm, 19 yaşı, 20 yaşı olardı, onu elədilər terrorist. Ancaq bu sonradan bəlli oldu ki, nədir, düzdür, üzə vermədilər, ancaq bəlli oldu ki, bu hamısı bu deməli federal təhlükəsizlik xidmətinin işçiləri bu işi görmüşdülər. Yəni Rusiyada belə hallar tez-tez olur. Bunu davamlı belə şeyləri görürük. Və Rusiyadan başqa ümumiyyətlə Rusiyanın forpostlarında da olur. Forpostlarında da bu cür şey olur. Çünki eyni məsələ, necə seçkiləri bir-birinə bənzədirlər, bu cür cinayətləri də, bu cür terror aktlarını bir-birinə bənzədirlər olur. Bir metod olan terror aksiyalarda olan bənzədir. Çox-çox təşəkkürlər. Seçkilər demiş, Temur bəy, bəli, bu seçkilər, ümumiyyətcə bu prezident seçkiləri, Rusiyada prezident seçkiləri heç vaxt 3 gün keçirilməmişdir. Yəni bu ilk dəfə idi. 3 gün bu prezident seçkiləri keçirilirdi. Bu deməli 17 martda son gün oldu bu prezident seçkiləri. Bu seçkilərdə bildiyiniz kimi deməli müxalif qüvvələr qərar vermişdilər ki, saat 12-də günün yarısında seçki məntəqələrinə geçsinlər və orada kim istəyir səs versin, kim istəyir səs verməsin. Yəni, bax, bu akt keçirildi. İnandırım bir, yəni, o dərəcədə hakimiyyəti qorxuya salmışdı ki, mən həmin günü də nəzarətçi idim. Həmin günü nəzarətçi idim, baxırdım. Deməli, bu... Biraz ortaya otura bilərmisiniz? Biraz elə bir telefondan kənardasınız. Bu bir tərəfə qaçdım. Biraz da. Çox təşəkkür, bax, belə daha gözəl. Bəli, buyurun. Nəysə, bax, belə burada... Telman bəydən də bəzi şeylər soruşacaq. Bax, burada bu ABŞ-da terror haqqında, ABŞ terror haqqında özlə xəbərdar etmişdi. Bəli, martın 7-sindən mi, 8-sindən mi, 9-dan belə xəbərdar eləmişdi. Mənim o 3 rəqəmdən bir yandan, onu da Telman bəydən soruşacaq. Buyurun, Rasim bəy, davam edin. Demir bəy, deməli, nədir, həmin günü mən saat 11 idi, gəzdim, nədir, mənim ətrafımda olan 4-5, deyək, nədir, seçki məntəqələrini. Seçki məntəqələrində ümumiyyətcə adam yox idi. Bir nəfər, iki nəfər, məsələn, haradasa gəlib gedən var idi bəzilərində, bəzilərində heç ümumiyyətcə insan yox idi. Elə ki, 12 oldu, mən yenə getdim həmin məntəqələri gəzməyə, inandırım, bir növbə dayanmışdı orada. Tez bir anda gətirdilər orada, deməli, o meydan var idi orada, deməli, kilisənin qarşısında. Bir palatka qurdular, nə bilim, orada mahnı oxumağa bax, nələrə bax. Sonra burada Dom Ofisirov deyilən bir yer var, orada seçki məntəqələri keçirilirdi. Orada heç nə yox idi, birdən harasa bir 40-45 adam növbə dayandı. Tez tələsik tardan dəvət elədilər insanları, o körpələri, analarınla. Deyək ki, o skiçlərdir, nə bilim, nəsə orada bir ifə eləcəklər. Bax, belə bir qəribə bir davranış elədilər. Cəmaatın gözündən pərdə asmaq üçün, yəni ki, cəmaat gəlir bu musiqiyə qulaq asmağa, dinləməyə. Ancaq faktik heç bir şey, elə bir plan yox idi. Yəni, bu cür yayındırmaq istəyirdilər ki, mətbuatı da ki, yəni bunların müxalifətin dediyi axt. Eyni metoddur da və Azərbaycanda da, Özbəkistanda da, Qazaxıstanda da demirəm, bu məkanların hamısında bu cürdür. Yəni, bax, belə bir özdə ki, məsələn, mənim də iş yoldaşlarım da səs vermədə getdik. Bizi iş elə ki, yəni dövlət işində olduğumuz üçün bizi yəni atkripits elədik. Məcbur elədər, yəni, ki, gedib səs verməyə. Səs vermədən mənim iş yoldaşlarım var idi. Dedi, kimə səs verirsən? Dedim, hə, dedilər, doğrusu bu, nədir, Davud, familiyyət yadından çıxdı. Davanov, hə, Davanov dedi, səs verim. Dedim, kimə səs verirsən, ver. Nəysə, yediyim odur ki, işdə də mən, yəni, dostlardan soruşdum ki, kimə səs, Putinə səs verdiniz? Qızlar var idi, yoldaşlar, yəni iş yoldaşları dedi, ki, ya, dur, aşı dolu. Yəni ki, mən axmağam Putinə səs verirəm. Yəni, dediyim odur ki, haradan, nədən, bax, bu qədər 87, tam onda 29%, yəni az qala 80
8%. Bizim yani, seçkilerde de Rasim Bey, bizim seçkilerde de bazı dostlarımız dediler ki, gedək seçki məntiqələrinə səs verək, çağırışlar oldu. Belə əvvəlcə biz razılaşmışdık ki, o cür olmasın. Yani gedək seçki məntiqələrinə aksiya keçirdə, bir de seçki məntiqələrinin qabağında durasa, 5-də deyilmişdi. Biz de dedik gedək. Ama sonradan gördük ki, dostlar seçki məntiqəsinin qabağına gedək deməklə ondan sonra başqa məsələ yönəldirlər. Ki, gəlin bir seçki məntiqəsinin içine girin, bir səs verin, hə yaxşı, bülletənləri körüyün. Ona göre de biz de dedik ki, demək o danışıqlarımız pozulmasın deyə və ya da dostlarımıza zərbə dəyməsin deyə. Biz de məcbur olduq, dedik ki, kimler məcbur olurlarsa seçki məntiqələrinə geçsin. Bak görürsünüz, siz de məcbur olursunuz, siz de məcbur edirlər. Kimler... Məcbur edilirlərsə seçim həkimlərdir, müəllimlərdir, hemen başqa sahədə işləyənlərdir. Bunları məcbur edək gəlin, mütləq dövlət idarələrində işləyirsə, mütləq gəlin səs verməyə. Bunlar da məcburdurlar getməyə. Onda gedəndə nə edəcəklər? Daha durub o yaramaz adamlara səs verincə deyəcəklər ki, bir dənə. Amma onda deyək ki, körlüyün heç olmaz seçkiləri, deməli, bülletenləri körlüyün. O məsələ də oldu. Yəni orada Rusiyada oldu. Eyni məsələ Rusiyada oldu. Yəni dediyim kimi, oxşar məsələlər orada, burada da. Amma sonradan dostlarımız başladılar başqa tərəfə yozmağa ki, bəs deməzsən mi, biz dedik ki, yəni bülletenləri körlüyüm, bunlar dedilər, yox, körləməyin, mən neyin əmin, seçki mən, belə, yəni biraz danışıqlar pozuldu yəni məsələdə, özü də bilirsiniz, yadınızda da. Bəs olsa da, yəni o aksiyada keçirildi, yəni pis olmadı, belə, yəni o qədər də, deyək, pərşan olmağa dəyməz, hər halda bir aksiyaydı. Yəni burada da Rusiyada da həmin aksiya baş tutdu. Mən özüm şəxsən birbaş Putin'in o yazılan səhifəsində də ustrakasında yazdım Navalny. Yani teşekkür ederim bey. Teşekkür ederim. İndi mən Telman bey ona cavab verməmişdən əvvəl bəyat etdiyimiz suala cavab verməmişdən əvvəl mənim telefon xəttimdə bir dostum var. Ona mən dəyərli Aslan bəyə söz verim. Aslan bəy də fikirlərini desin, sonra teraktan bağlı. Buyurun Aslan bəy, işləyir sizi. Salam. Bak televizyonda iki seyirciler. Temel Temur Bey. Ben eşitmeyiz. Tamam mı? Telefonunu da yaşayın istiyorsunuz. Nasıl çok sesli köylü değiştirmir. İndeştireyim. İndi buyurun ben. İndeştireyim. Buyurun. Buyurun. 18, 20 konsert başladı. 18-20'de başlamadı. Ha, sizin, ha, değerli dostlar, Aslan Bey'le bayağı biz danışmışız. Aslan Bey'in bacısı o konsert zalında olur. Ha, buyurun, buyurun Bey, buyurun. Oldu şimdi danışım, fəhsəl. Size satan məlumat kimi, buyurun. Konsert başlamalıydı. İnsanlar gecikdi, elə bil, iftara görə gecikdiler. Nə bilim, tıxaclar deyildi, gec gəldilər. O yüzden biraz gec başladı konsert. Və bacıma rəfiqəsi zəng elədi, telefon açdı ki, gəl bizi qarşıladı, orada çoxda qızallar falan. Bu çıxdı dəhlizə, orada iki qızaldan çıxandı dəhliz var. Eşitdi ki, qonşu korpusda atışma gedir, atışma səsləri var. Bu qayıtdı, bacım qayıtdı şeyə, zala. Və orada bilet satanlara falan dedi ki, atışma səsi gəlir, o birisi zaldan nəsə baş verir. Buna dedilər, bu bizlik deyil, bizlik deyil. Yani panika yaymaq lazım deyil. Ha. Neyse, tüstü zad var idi zalda. Sonra tüstü falan oldu zalda. Bunlar da elbirli konserte görədi bunlar hamısı. Neyse, hamı çarş kalmışdı deyil. Hamı qulaq asıb dinliydi, nə baş verir. Bir dənə aparıcı var, eşkin aldı. O çıxdı tribunaya. Dedi ki, çıxın yani. Hə, bacım oğlu zəng eləmişdi, bacıma dedi ki, mama deyir, sizdə deyir, terror hadisə baş verir, deyir, zalda deyir, Krokus City-də, televizirdə göstərirlər, deyir, hadisə baş verir. Hə. Bunlar onda bildilər. Hə, bacım da müğənilərlə zatla çalışır da, bunların qurğu budur, yəni. Bu da eşkin eşitdir, oğlan. Çıxdı tribunaya, dedi ki, belə-belə çıxın, nəsə baş verir, yəni, покидайте зал, короче. Началась стрельба. Zalı tərk edin, bəli, salonu tərk edin. Hə, eşkin bunu dedi, salonu tərk edirdilər, koridorda atışma səsi gəldi, elə bil qonşu korpusdan keçdilər, Azərbaycanlar olan yerə.
Ve her saat elə hamı dağıldı, hərə bir tərəfə getdi, maşınları orada qoydular. Çölə çıxırdıq deyib, fərq olmadan, yəni neysə nəfər, kimin maşınıdır, nədir, nədir, hamı minirdilər maşınlara. Qaçırdılar, yəni o yerdən uzaq. Bugün də getdi maşını götürdü, yəni getdi ora, jurnalistlər var idi, pajarnılar var idi, yanğı söndürənlər. Bunun sərətinə yadına baxdılar, şəkil çəkdilər, sonra maşını verdilər. Yəni, security-nin belə hadisəsi ortaya çıxdı ki, insanlara dedilər, hər şey yaxşıdır, biz deyilir, panika yaymır. Belə bir şey oldu. Yəni, operativ olaraq işləmədilər. O security-nin də rəhbəri Azərbaycanlıdır, yəni Rusiya müxalifəti, ona qarşı pretenziyaları var ki, niyə bunlar operativ işləmədilər, yəni niyə tədbir görmədilər layiqli. Bundan qabaq da yəni bu belə hadisələr baş verəndə adətən bilirsinizmi qərbin adamları çoxdur mitin Rusiya strukturlarında Ukrayna müharibəsi başlayanda da qərb demişdi ki Rusiya hücum edəcək Ukrayna ondan qabaq da bəli doğru deyirdi. Bu səfərdə dedilər ki terror olacaq. Terror olacaq. Yəni Rus bunu kullanır Putin. Politkovskanın hadisələri bilmirəm, bilirsiniz ya, yox. Bəli, bəli. Qarabağda işlər oldu, 2-ci Çeçenistan müharibəsinə səbəb oldu. Sonra Rizanski Saxar Qaroşi adlı bir hadisə olmuşdu. Yəni, FSB Zırvayt Rusiyu kitab yazmışdı. Litvinenko var idi, polkovnik FSB, qasmışdı bu Birlika Britaniya. Öldürdülər orada, bəzi hərib öldürdülər, doğrudur. Yəni, bunlar tez-tez üzə çıxır. Bunların bu sistemi, yəni Putin adətən bunu kullanır, yəni bu politexnologlar Kremlin bunu kullanırlar. Yəni bu səfər də kullandılar, amma tacikləri seçdirlər. Bildiyiniz kimi, cüva bunlara pul veriblər, 10 min evra, 5 min evra. Telegram kanalı vasitəsilə. Yox, 10 min, 5 min evro demirlər, bəy. Deyir ki, yarım milyon rubl. Yarım milyon rubl, Rasim bəy, nə qədər olur təxminən yarım milyon rubl? 5 min dollar. 5 min dollar, elə mi? Təxminən. 1 milyon verəsidilər, yarım milyon verdilər. 500 bin, 5 min deyil. Yəni ki, gülməli şeylərdir. Yəni ki, o şeyə o terror törətməz kimsə. Heç adam öldürməz, yox, heç oğruq deləməz. Yox, cahilləri qatla, yox. Telegram kanal vasitəsində adətən terror haqlar olur. Yəni, Ukrayna miti işləyir elə. Usulla işləyirlər, yəni olub. Yəni, yüzlərlə elə hadisələr olub. Prokurorluğu yandırırlar, komissariyyatları yandırırlar. Belə-belə bir strateji obyektləri. İndi bu Xorasan Daiş qolunu da tapıblar, güya buna sıxıblar MİT-də Ukraynada. Çünki əvvəlcədən ilk olaraq Daiş onun üzərinə götürdü, işi də onun üzərinə götürdü ki, biz eləmişik. Hə, o Xorasan da, o Xorasan dedikləri Daiş, o MİT-dir, mifologiyadır. Güya Talibanlarla qarşı vuruşan onlardır, onlar da Amerika aldı. Afqanistandan çıxanarsa orada onları qoyub. Güya o Daişdəki Xorasandı da, Xorasanda tədbirlər yerlənmək istəyir. Biz hər hansı proyekti var da, Böyük Kurdistan, Böyük Kütöv Azərbaycan, Turan. Tədbirlərində Xorasan projesi var. Güya indi oranın bayədikləridir. O haqda da, Aslan bəy, o haqda mən bilirəm, sizin bilginiz var, bir günə proqramımızı ona həsr eləyərik. Ki, Daişin Xorasan proqramına bağlı, o da çox maraqlı bir proqramdır. Onu da bir gün, bizim o Turanımız olan kimi onların da proqramları var. Amma yani, Turan realdır, o isə nə qədər realdır onu biz bilmirik. Onu da bir gün danışarız sizdən. Çox təşəkkür edirəm, bəy. Çox gözəl məlumat verdi. Sağ ol, sağ olun, bəy. Deyəcəyiniz başqa bir şey qalmadı az. Nə, belə indi Telman bəydən soruşaq. Telman bəy, buyurun, o 8-i ya 7-si Mart idi. Amerikanın deməyi ki, bəs belə bir, mən açıq. Fevralın axırı, axırıncı dəfə 7 martda dedilər ki, bilirlər ki, o xaricə, həm Amerikadan, həm də İngiltərədən xarici işlər nazirı MİQ-6 da xəbər verdi ki, 8 martda Rusiyada Beynəlxalq Qadınlar Günü bizim səfirliyin işçiləri toplanan yerlərə getməyin. Orada kütləvi yerlərə getməyin dedilər, bəli, elə bir şey var. Terak gözlənilir. Çünki bilirsiniz, bunlar hamısı qabaqda, bilirsiniz nədir? Siyasət odur ki, bax, hamısı siyasətdir. Siyasət odur ki, 2-3 dəcə, 2-4 elə. Siyasət odur, bilirlər ki, teraktı kim eləyə bilər?
mən bayaq da dedim de, Fələstində kim elədi? Kimdən şübhələndi? Bütün dünya kimdən şübhələndi? Elə mən özüm də bildim ki, bunu FSB-nin əli ilə İran sepahı, onlar fikirləşib eləyə bilərlər. Düzdür, törədənlər ola bilər ərəblər olsun. İştirakçılar, icraçılar, təşkilatçılar kimdir, planıcılar kimdir? Terroru heç vaxtı tək adam ciza bilməz. Doğru. Tək adam, təşkilatçılar olmalıdır. Təşkilat dövlət səviyyəsində. Bu dövlətində mən şəxsən, bayaq bax, dedi Zahar, bayaq bax, o baxdım o səhniyə, o tuturlar, şeyli, tacıqları. Mən yurist olmuşam, mən vəkil olmuşam, mən polis işçi olmuşam, mən əməliyyatçı olmuşam. O istintak aparır, o elə istintak aparmaq düzgün deyil. O Rus fason istintakdır bəy. O istintak deyil, istintak deyil. Ona deyirlər ilkin istintak deyirlər. Yox, ilkin terror deyirlər. Bak, buna deyirlər ilkin terror. İlkin terror. Terrorun davamıdır. Bəli. İlkin terror babıdır. Bak, indi mən sizə deyim, terror harada, niyə baş verib orada? Sən bayaq dedin Araz ağaları var. Araz ağalarının Rusiyada var, hər bir mafiyanın qanunu uğru krişkası, qabaq var idi. Araz Ağalarovun krişası rəhmətli Hikmət Muxtarov idi. Araz Ağalarovun işlər müdiri Seyid idi. Seyid Sabirabadlı, Hikmətin əmsi oğlu. Hikməti 2005-də öldürdülər. Niyə? Araz Ağalarovun əli ilə. Niyə? Çünki artıq Araz Ağalarov FSB ilə başladı işlər görməyə. Seyidi də oradan çıxartdılar. Mən Seyidlə tanış idim, Hikmətin də vəkil olmuş. Niyə burada baş verdi? FSB-nin yerində. Çünki özləri törədiblər. Bəyək Sekurt dedini, Sekurtlar deyir, o dedi, deyir, sizlik deyil. Xəbərləri var da burada baş verəcək nə isə, hadisə olacaq. Da bu dəqiqə Sekurtlarda demirlər, ölüm olacaq. Amma FSB eləyir bunu. Bəli, doğrudur. Putin əli ilə, bu iş o gör, iki üstəcəli ki, mən yuristəm, mənə başqa söhbət demək batmır. Bak, bu əsil, bak, o bəx araşdırıldı, bak, bu araşdırmadır. Bəyək amma aparırlar onlar, o terror idi. Elə əməliyyatçılar tutanda adamı, tuturlar, aparırlar, düzdür, döyə-döyə aparırlar. Amma deyək, maşında otururlar, sorğu, sakitcə, kim elədi falan kəs, hə, yaxşı. Belə olmur, bu istintak aparır, döyə-döyə istintak aparır. Yəni, verim televiziya, bax, taciklər elədi. O taciklər elədi ki, yazıq taciklər Ukrayna cəhbəsində Rusiya adı ilə ölürdülər, baxırda onlar taciklər düşənbədə miting elədilər ki, bizim uşaqları göndərməyin, Rusiyaya gedib də pul qazanmağa. Rusya bərbat gündədir. Bizimkilə də qoşulub ona. Bizim hökumət də qoşulub o bərbat Putinə. Doğru. İki üstəcəl işidir. Terrorun kökünü bilsin necə bildim mən. Beş barmağım kimi. Yuridik kökünə, belə yox. Yuridik gəlsin, bax desinlər, bu terroru deyəcəm, terror deyil. Çox təşəkkür edirəm Teyman bəy. Var olun, çox sağ olun. Dəyərli Rasim bəy, sizə təşəkkür edirəm. Var olun. Bugünkü proqramımızı başa saxlayıram. Sağ olun. Rasim bəy, sözünüz var mı deməyə yenə yoxsa? Yox, daha çox sağ olun, təşəkkür edirəm. Var olun. Mən sizə məlumatlara görə çox təşəkkür edirəm. Çox sağ olun. Var olun. Deməli, dəyərli dostlar, dəyərli izləyicilərimiz, o vaxt bu terrorların kökü kəsilir. O vaxt terrorlar dövlət səviyyəsində olmur. Fərdi səviyyələrdə olur. Aşağı səviyyələrdə olan terrorlar da, birisi məhəlli səviyyələrdə olan terrorun o qədər ictimaiyyətdə, cəmiyyətdə çox böyük zərbəsi olmur. Yəni, burada olur. Onun üçün də biz milli dövlətimizi qurmalıyıq. Milli hökumətimizi qurmalıyıq, dəyərli dostlar. Nə vaxt hakimiyyətdə xuliqanlar, juriklər, aktivistlər, terrorçular olacaq, o zaman belə terror törədəcək. Fərqi yoxdur. O Rusiya törədilsin, başqa yerdə törədilsin və yaxud da ki, bax, harada törədilsin, dəyərli dostlar, baxın, görün ki, ondan zərər çəkəndə yenə bütün xalqlardır.
istər o terror məsələsindən cəlb olunmuş, o terror türədən insanlar olsun, avamlıqdan, ağıl çatışmazlıqdan, şüursuzluqdan, bunu da yaradan səbəblər nədir? Məktəbin olmaması, iş yerinin olmaması və s. Vətəndən dəqiq düşürlər, sonra insanlar doğulanda terrorçu olmurlar ki, insanlar doğulanda qatil olmurlar ki, onlar yavaş yavaş həyatda, həyat olmalı. Onun üçün də dəyərli dostlar, biz çalışaq öz dövlətimizi quraq ki, orada bizim vətəndaşlar, o zaman da başqa vətəndaşlar əzab əziyyət çəkməsinlər və dövlət gözəl bir saat kimi işləsin. Daha xuliqanların, afristlərin, nə bilim mən, quldurların əlində oyuncağa çevrilməsin. Mən sizə hər birinizə çox təşəkkür edirəm. Sizə söz vermişdim ki, sonunda sizə göstərəcəm nə qədər abunəmiz oldu. Dəyərli dostlar, bir nəfər çatmadı. Baxın, diqqət edin. Bir nəfər çatmadı. 3999 nəfər Müqavimət TV-nin hal-hazırda abunəsi var və bir nəfər çatmadı, dəyərli dostlar. Bir nəfər olmasına baxaq görək, son dəqiqələrdə kimsə olacaqmı bir nəfər? Sizdən çox xahiş edirik, bugünkü bu istəyimizi həyata keçirək. Bir də, dəyərli dostlar, baxaq görək, bu dəqiqələrdə olacaq. Bir də Abamedianı da yaddan çıxartın, dəyərli dostlar. Abamedia kanalına mütləq və mütləq abunə olun, dostlar. Yox, hələ ki gözləyirik. Bir nəfərimizi hələ gözləyir dostlar. 540 nəfərin içərisində görək bir nəfər kim olacaq? Milli, deməli, Müqavimət TV-yə abunə olmaq dəyərdir. YouTube kanalına gedəcəksiniz. YouTube kanalına gedib Müqavimət TV-yə abunə olacaqsınız dostlar. Bəli. Baxaq görək oldu mu? Bəli. 4001 oldu dəyərdir dostlar. 4001 nəfər oldu. Çox-çox təşəkkür edirəm. Abamedia-da baxaq. Dostlar, mən sizə demişdim ki, Abamedia kanalını biz 100 binə çatdırmalıyıq. Niyə? Baxın, bu günləri müxalifət düşərgəsindən olan adamlardan biri götürüb anonim olaraq bizi şikayət edib. Güya ki, hər hansısa materialımız onun materialı kimi bir şikayət edib YouTube-a. YouTube da bizi məhdudlaşdırıb. 100 binə çıxmayınca bu mübarizələri biz davamlı davam etdirməliyik. Amma 100 min çıxandan sonra artıq YouTube kanalı bu şeylərə diqqət eləmir. Yəni, kanalı bağlanır. Bugün az qalmışdı kanalımız bağlansın və zorla bərpa elədik. Kimsə, adını da demək istəmirəm buradan, amma deyəcəm bir neçə gündən sonra, müxalifət düşərgəsinə aid olan bir afirist, bir fırıldaqçı götürüb 4 dənə videomuzu öz adına çıxaraq şikayət verib ki, bunlar mənim videolarımdır və ona görə də az qalmışdı bugün kanalımız bağlansın, onu bitər, bərpa eləmişik, dəyərli dostlar. Ona görə sizdən xahiş edirik. Heç vaxt abunə olmağa ehtiyatsız yanaşmayın. Bizim hədəfimiz 100 mindir. 100 mindən sonra biz sizə bir də bu məsələlə bağlı ağız açmayacaq. Deməyəcək ki, abunə olun. Amma hələ deməli 70 bin olmaq üçün 900 nəfər, 910 nəfərə ehtiyac var. Bax, 910 nəfərə. Dostlar, buna diqqət edək. Çünki bu kanal bizim öz kanalımızdır, bu ailə bizim öz ailəmizdir. Və hər gün burada yüzlərcə insanlar qoşurlar, qatırlar. Ən azından bir proqramımıza da 30 bin, 40 bin, ən azından 20 bin belə deyək. Adam baxırsa demək ki, 20 bin insanlar burada bir ümid axtarırlar. O ümidimizi qırmayaq birbirindəyə dostlar. Bununla da salamat olun, sağ olun. Heç vaxt həyatımızda terror olmasın, heç vaxt həyatımızda insan itkisi olmasın. Ən azından ləyaqətli insanlar itməsinlər, yox olmasınlar, dəyə dostlar. Var olun, sağ olun hələlik. Sabah görüşümüzə qədər.